Vətəni Azərbaycan qanı olanın, milliyyət Azərbaycan olanın, Azərbaycanın bütün qeyrətli oğlanlarından, qızlarından. İçi prezident qarşını deyirəm, canında can varsa, qanın Azərbaycan qanıdsa, qeyrətinə ant verirəm səni. Mehriban xanım, analığına ant verirəm səni. Babalarına ant verirəm səni. Biz anaların səsinə səs veririk. Bu anaların hamısı xəstədir. Hamısı xəstədir. Amma bahar vəziyyəti lap ağırdır. 2017-ci il mayın 7-sində Azərbaycan Baş Prokurorluğu Dövlət Təhlükəsizlik Xidməti, Müdafiə və Daxili İşlər Nazirlikləri birgə bəyanat yayaraq saxlanılan hərbi qulluqçular və mülki şəxslərdən ibarət qrupu Ermənistan xüsusi xidmətlərinin xeyrinə casusluqda ittiham etmişdi. Həbs olunanların valideynləri ölkə başçısına səsləniblər. Onlar deyiblər ki, övladları günahsız şəkildə həbs olunub işgəncə edilirlər. Bu işgəncələrə son qoyulmasını tələb edən valideynlər bildirirlər ki, onların övladları hərbi oyunların qurbanı olublar. Bəli, bizi babalarımız o günə qoyub sonra da bizi öldürməyin. Nə qədər əzab çəkəcəyik. Baxın, bizim istəyimiz nədir? Mənim balamın balası ata gəl. Dörd tifar arasında. Balası. Mən bilirsən nəyi tələb eləyirəm. Haqq ədaləti. Cihazları gətirin. Gətirin, bütün anaların, bütün Azərbaycan xalqının qabağında görkəzin, görsünlər ki, kim mağarif onun cəzasını versinlər. Günahsız, günahsız. Nişanlı oğlanlar, ailəli, təzə evlənmiş mənim, biri mənim oğlumdur. Anası ölən, nətər, müstər qızın bir dənə gözünün tikənəcəyini əlindən alıblar. Bu ana büyüm var, sabah yox. Bəs ona imdad edin, kömək edin. Bizə də imdad edin, kömək edin. Bir şey. Cənab prezident, cənab bizi eşidənlər, bizim vətəndaşlarımız, bizim millətimiz sizdən xahiş edirəm. Mənim ailəm bugündə, mənim balamız, bizim balalarımızı bağışlayın. Bunların heç bir günahı yoxdur. Gör bizi nəzinə salmışsınız uşaqdan bitərik. Siz də anasınız, siz də küçük evlat yersiniz. Mehriban xanım, bizim səsimizi indiyənə kimi boğublar. Mənim yoldaşıma baxın, siz heç olmasa boğulan səslərimizi aydınlıq gətirin. Görün bunlar nədən ötər, nədən ötər, baladan ötər, belə bir əziyyət çəkirlər. Bizim səsimizi eşidin, bizim balalarımıza yazığın gəlsin, bizim balalar döyüşüb, aprel döyüşlərinin hörməti budur mu? Mənim yoldaşım görünələr əziyyət çəkir. Dövlət xaini 274 ilə tutub, hamısını səriyyəblər, halbuki heç, onların heç bir günahı yoxdur. Sorğusuz, sualsız, döydülər, öldürdüklərini öldürdülər, işgəncə verdiklərini işgəncə verdilər. Neçə gün komada qalıb oğlum, zülüm çəkib, heç iki ay bizə yerini bildirmədilər. Zülüm zillətlə yerini örgəndik biz uşaqlarımızın. İndi oturanda duranda deyir, ayana, siz həyatdasınız. Çöldəsiz biz içərdəyik, hər yana əl atın, hər yandan imdad istəyin, biz günahsız içərdə qalmayaq. Ancaq eşitmirlər, bizim dövlət məmurlarımız heç biri eşitmir. Bu deyək, oğlumun şəkillərini... Mənim qardaşımın balasına belə əzab vermək, zorun verir. İki ay şeydə qalır, 5-6 gün komada qalandan sonra orada şəkil... Sonra boşladılar gəldi də, 2 aydan sonra boşladılar gəldi işinə. 2 aydan sonra bir də informasiya almaq adı ilə qaytardılar geri, saldılar içəri. Çələrlə bağlı deyir dayana, günahsız yerə torbanı saldılar, başımıza apardılar. Bizə olmazın dəhşətli işgəncələr verdilər. Dəhşətli işgəncələr. Ondan sonra da aparıblar, döyüblər, hospital neçə gün komiya düşür, Bakıda qalıbdı. Oradan işini araşdırdılar, günahı yoxdur, boşluyublar, 2 ay gəlib işinə təmin olunub. 2 aydan sonra çağırıblar ki, gəl yenidən ifadə ver. O adından basılıb, sardılar içəri. Bir-birisi var idi, keçən illəri. Ürəyi dözmədi, tərtər məhkəməsindən sonra ürəyi patladı, öldü. Ayın 15-də il dönümüdür. Dözə bilmədi, tab gətirə bilmədi.
Bax, başımıza bu müsibətlər açıblar. Nə istəyirlər bu Azərbaycan analarına? Nifsatla da öldürürlər bizi. Səbəb nədir? Biz evladımızın haqqını tələb eləmişik. Ayrı heç nəyir.